Azərbaycan ABŞ-ın The Heritage Fondunun ənənəvi hazırladığı illik hesabatın iqtisadi azadlıq indeksinə görə 67-ci yerdə qərarlaşıb. İlk yerdə 24-cü dəfə Hong Kong qərarlaşıb. Bu ölkə 100 mümkün baldan 90-nı toplayıb. İkinci yeri 88 balla Singapur, üçüncü yeri isə 84 balla Yeni Zelandiya tutub. 80 baldan çox toplamış digər 3 ölkə İsveçrə, Avstraliya və İrlandiyadır. İlk onluqda həmçinin Estoniya, Böyük Britaniya, Kanada və ABŞ yer alıb. Sənəd müəllifləri iqtisadi azadlığın təkcə gəlirlərlə deyil, həm də insanların həyat tərzinə, rifahına, sağlamlığına, təhsil yeniliklərinə, sosial inkişafa, dövlət idarəçiliyinə, ətraf mühitə müsbət təsir göstərdiyini deyiblər. Azərbaycan 100 ballıq qiymətləndirmə cədvəlində 64 bal toplayıb. Bu da ötən illə müqayisədə 0,7 bal çoxdur. Müqayisə üçün deyək ki, Gürcüstan 16-cı, Türkiyə 58-ci, Rusiya 107-ci, İran isə 156-cı yerdədir.